أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yeryüzünde onlara hökmranlıq bəxş edək. Firona, Hamana və onların əskərlərinə qorxub çəkindikləri şeyi göstərək. Fironun ailəsi onu tapıb götürdülər ki, axırda onlara düşmən və başlarına bəla olsun. Həqiqətən Firon, Haman və onların əskərləri günahkar idilər. Firon dedi, Ey əyyanlar, mən sizin üçün özümdən başqa bir məbud tanımıram. Ey Haman, mənim üçün palçığın üzərində od qala və bir qüllə düzət ki, Musanın məbudunun yanına qalxım. Mən həqiqətən də onu yalançılardan hesab edirəm. Qarunu, Fironu və Hamanı da məhv etdik. Həqiqətən Musa onlara aydın dəlillər gətirdi. Onlar isə yeryüzündə təkəbbürlü etdilər və axırda əzabımızdan qaça bilmədilər. Fironun, Hamanın və Qarunun yanına. Onlar isə bu yalançı bir sehirbazdır dedilər. Firon dedi, Ey Haman! Mənim üçün bir uca qala tik ki, bəlkə yollara çatın.